Sentyabrın 19-da Bakıda Heydər Əliyev adına neft emalı zavodunun yenidən qurulması layihəsi çərçivəsində yeni bitum istehsalı qurğusunun təməl qoyma mərasimi olub. Prezident İlham Əliyev mərasimdə iştirak edib. SOKAR-ın prezidenti Rövnəq Abdullayev, Prezident İlham Əliyevə yeni bitum istehsalı qurğusunun inşası və Heydər Əliyev adına neft emalı zavodunda aparılacaq yenidən qurma layihəsi çərçivəsində görüləcək işlər barədə ətraflı məlumat verdi. Qeyd edildi ki, Heydər Əliyev adına neft emalı zavodunda inşa ediləcək yeni bitum istehsalı qurğusunun illik istehsal gücü 400 min ton olacaq. Bu qurğuda İAN 40-60 markalı yol bitum istehsal ediləcək və qurğunun 2018-ci ilin ortalarında istismara veriləcəyi gözlənilir. Yeni bitum istehsalı qurğusunun inşası Heydər Əliyev adına neft emalı zavodunda aparılacaq, yenidən qurma tədbirlərinin ilkin mərhələsi olacaq. Bu qurğunun inşası məqsədi ilə detallı layihələndirmə, satın alma və tikintinin idarə edilməsi işlərinin həyata keçirilməsi üçün bu sahədə qabaqcıl təcrübəyə malik Avstriyanın Borner şirkəti ilə Heydər Əliyev adına neft emalı zavodu arasında müvafiq müqavilə imzalanıb. Yeni bitum istehsalı qurğusunun inşası ilə keçmiş Azərneft Yağ neft emalı zavodunun mövcud infrastrukturu tamamilə istismardan çıxarılacaq, dənizkənarı ərazilər boşaldılaraq Ağ şəhər layihəsinin reallaşdırılması üçün təhvil veriləcək. Bundan əlavə Heydər Əliyev adına neft emalı zavodunun istismar xərcləri optimallaşdırılacaq və ölkə yüksək keyfiyyətli neft bitum ilə təmin ediləcək. Heydər Əliyev adına neft emalı zavodunda aparılacaq yenidən qurma işlərinin növbəti mərhələləri çərçivəsində müəssisədə yüksək keyfiyyətli neft məhsullarının istehsalı nəzərdə tutulub. Proqrama əsasən 2019-cu ildə Heydər Əliyev adına neft emalı zavodunda Avro 5 standartı üzrə dizel yanacağı, 2020-ci ildə isə Avro 5 standartı üzrə benzin istehsal planlaşdırılıb. Layihənin reallaşdırılması ilə Heydər Əliyev adına zavodun emal gücü 7,5 milyon tona qədər artırılacaq, nəticədə ölkənin növbəti 15-20 il üçün avtomobil yanacaqlarına olan daxili tələbatı tam ödəniləcək və keyfiyyətli neft məhsulları üzrə ixrac potensialı daha da artırılacaq. Sözsüz ki, layihənin icrası Bakı şəhərində ekoloji durumunun yaxşılaşdırılmasına və ümumilikdə ölkənin sosial-iqtisadi inkişafına öz töhfəsini verəcək. Prezident İlham Əliyev Heydər Əliyev adına neft emalı zavodunun yenidən qurulması layihəsi çərçivəsində yeni bitum istehsalı qurğusunun təməlini qoydu. Dövlətimizin başçısına məlumat verildi ki, son vaxtlarda 80-dən çox müasir texnika alınaraq ölkəyə gətirilib. Müxtəlif texnoloji nəqliyyat vasitələrindən, traktor, maşın mexanizmlərindən və stasionar güc aqreqatlarından ibarət olan bu avadanlıqlar neft və qazın hasilatının sabit saxlanmasına, quyuların yeraltı əsaslı və cari təmirinə geniş imkanlar yaradır. Onlar uğurla sınaqdan çıxarılıb. Sonra Prezident İlham Əliyev zavodun kollektivi ilə görüşdü. Peşə bayramı ərəfəsində gözəl bir hadisə baş verir. Bütün qurğusu xəbərini qoyuruq. Gözəl hadisə münasibəti ilə sizi təbrik edirəm. Heydər Əliyev adına neft emalı zavodunun yenidən qurulması layihəsinə demək olar ki, bugün start verilir. İndi mənə göstərilən, gələcəkdə görüləcək işlər əlbəttə ki, ona gətirib çıxaracaq ki, bu zavod dünya səviyyəli bir zavoda çevriləcəkdir. Zavodun böyük tarixi var. Gözəl tarixi var, ancaq indi həyat yerində durmur, yeni texnologiyalar tətbiq olunmalıdır və bu neft ayırma zavodu dünyanın ən yüksək standartlarına cavab verməlidir. Bu zavodun rekonstruksiyası hardasa 2-3 il çəkəcək, ondan sonra ən yüksək səviyyəli yanacaq istehsal olunacaq. Dizel yanacağı, benzin, aviakerosin. Ən yüksək ekoloji standartlar burada təmin ediləcək, işçilərin iş şəraiti yaxşılaşacaq və bizim ölkəmizin inkişafı üçün bu zavodun xüsusi əhəmiyyəti var. Demək olar ki, bizdə indi istehsal olunan yanacağın mütləq əksəriyyəti bu zavodda istehsal olunur. Bu bizim inkişafımız üçün, təhlükəsizliyimiz üçün çox böyük məna daşıyan bir məhsəlidir. Çünki bizim böyük neft ehtiyatlarımız var və neft sənayesinin bütün zənciri Azərbaycanda mövcuddur. Hasilat, daşıma, emal,
satış, ixrac, həm neft məhsulları, həm ham neft. İndi son vaxtlar qaz ixracı ilə məşğul olmağa başlamışıq. Orada da çox böyük potensial var. Yəni, bu ölkəmizin inkişafına veriləcək çox böyük tövbə olacaq bu zavodun yenidən qurulması. Eyni zamanda Bakının ekoloji vəziyyətinin yaxşılaşdırılması üçün də bunun çox böyük əhəmiyyəti var. Bax, bu ərazidə külək əsəndə bəzi hallarda hiss olunan o iylər aradan gedəcək. Dəniz qırağında yerləşən neft ayırma zavodu köçürüləcək. Onun yerində gözəl ictimai yerlər salınacaq. Necə ki, indi Yeni Bulvar və Ağşəhər Bulvarı yaradılıbdır. İndi Ağşəhər Bulvarı gəlib dirənib neft emalı zavodu. İndi bu rekonstruksiyadan sonra o zavod oradan köçürüləcək və beləliklə Bakı sakinləri üçün əlavə bir neçə kilometr gözəl bir ictimai istirahət zonası da yaradılır. Yəni bu işlər bir-biri ilə bağlıdır. Ekoloji təmizlik, iqtisadi inkişaf, enerji təhlükəsizliyi, şəhərimizin gözəlləşdirilməsi və bu işlərin bir məqsədi var, ölkəmizin inkişafı və daha da güclü ölkəyə çevrilməsidir. Çünki bugün Neftçilər Günü ərəfəsində mən gəldim ki, sizinlə bərabər bu təməl qoyma mərasimində iştirak edim. Bu, bir də qeyd etmək istəyirəm ki, Heydər Əliyev adına neft ayırma zavodunun əsaslı modernləşdirilməsi günüdür, onun birinci günüdür. Sizi təbrik edirəm və bütün Azərbaycan neftçilərinə uğurlar, can sağlığı arzulayıram. Çox sağ olun.